Mən Zəfərova könü şəhid anasıyam. Oğlum Zəfərov Vüsal. Sentyabrda müharibə başlayanda Maxı kimi o döyüşlərə qatıldı. Noyabrın 4-dən 5-nə keçən gecədə Şuşa şəhərində, Şuşa istiqamətində gedən döyüşlərdə şəhid olub. Onlar iki qardaş döyüşürdülər. O da mənə dedi ki, ana söz ver mənə. Söz ver ki, iki qardaş və yaxud da birimiz şəhid olsun. Sən heç vaxtı başqalarının qabağında sınmayacaqsan. Mən o qədər söz verdiyimə görə qapandım, axırı dözə bilmədim. İndi özə gücüm çatmır artıq. Oğlum şəhid olandan sonra heç cür özümü tovarlaya bilmirəm. Çox yerdə oluram, müalicələr alıram. Sonunda qərara gəldim Narınç xanımın qəbuluna düşün. Birbaşa özü ilə ona görə istədim ünsiyyət qurum ki, mən inanıram Narınç xanıma. İnanıram ki, mənə kömək eləyər, hər halda kömək eləyər. Çünki mən bu vəziyyətimlə ailəmə çox əziyyət verirəm. Bunun əslində fərqindəyəm. Bugün Səlyan filialımızda Könül ananı qəbul elədim. O Könül ana ki, onun övladı Cəbrəl Şuşa istiqamətlərində döyüşdə şəhid olub. Özü maxı olan Vüsaldan, Vüsalın anası ilə olan məhəbbətindən o qədər danışdıq ki, saatların, vaxtın, dəqiqələrin necə keçdiyini hiss eləmədim. Ağladıq, boşaldıq, dolduq. Ananın Vüsala qarşı bağlılığı, ananın, anadır indiyə qədər Vüsalın hər telefonu zəng eləyəndə, hətta deyir, obri övladlarımla fərqli olaraq, ay ürəyim deyə mənə səslənməsi, deyir, elə darxıram. Onun o səsi ilə o ürəyim sözünü eşitmək üçün. Ana sanki dünən olmuş kimi hadisələri danışır və Vüsala qarşı olan bağlılığı, Vüsalın anasına qarşı olan məhəbbəti. Vüsal çox mərd oğlu idi. Vüsal çünki özü də maxı idi, hərbiçi idi, çalışqan oğlanı idi. Ana deyir ki, hətta deyir, siz televiziyaya çıxanda, mən arada Vüsalı deyir, danlayanda, Vüsal baxırdı televizorda, deyir, daha yana axır bir dəfə Narınç xanımın yanına getməli olacaqsan, səni aparacam ora. Deyir, bəlkə də indi qismətdir, biz belə tanış olduq, mən sizin yanınıza gəldim, bəlkə də Vüsalın ruhu şaddır, mən onun məsləhət bildiyi, bəlkə də bizi bağlayan səbəblərdən biri də oydu, onun mənə etimadı, sevgisi, o Vüsalın dediyi bir cümlə idi, ananın qulaqlarından, ağlından, zihnindən getmir. Könül xanımın böyük bir acısı var, bu acını unutmaq qeyri-mümkündür və doğrudan da çox dərin depressiyası var, bu xəbəri alması, onun evə nəşinin gəlməsi, evdə olan o hadisələr, onun digər qardaşının da bu yas dönəmində çox ağır keçirməsi. Yəni, bunlar hamısı ana deyir, indi mən xırda bir səs gələndə, xırda bir qapı döyüləndə, pəncərə bağlananda, bir şüşə səsi gələndə, bir nəsə silah adı belə eşidəndə məndə əsmə gəlir, qorxu yaranı. Deyir, Vüsalın şəklinə baxıram, deyirəm, Vüsal, üzünə niyə tük gəlmir? Niyə üzünü digəri sola çevirmirsən, niyə saçın uzanmır, Vüsal niyə danışmırsan, niyə böyümürsən, niyə əynindəki paltarı dəyişmirsən? Yəni, bunları yaşamaq, Vüsalın bir oğul övladı var, körpə balası var. Nənəsinə deyir ki, ana nənəyə müraciət eləyir, deyir, atamın yanına gedəcəksən, gedəcəksənsə Allah babaya dinən, Allah taalaya dinən, telefonun verginən zəng elə ata gəlsin. O da balacadır, ona da inşallah psixoloji dəstəyi göstərəcək. O da balacadır, o da atasını gözü axtarır və nənənin ona verə biləcəyi cavabı yoxdur, tapa bilmir. Çünki özü də o cavabı tapa bilmir, ölümü ilə barışa bilmir. Hər gün anadır gedirəm və ən çox dərdləşdiyim insan Vüsalın qəbir daşıdır. İnşallah ki, anaya yardımcı olacaq. Xüsusi neurofeedback aparatı ilə bu gərginliyin, ana yuxu dərmanı içsə belə yuxusun təsir eləmir. Ana deyir, sanki ölmüşəm, sadəcə bədənim yaşayır, nəfəs alıram, amma ölü kimi hiss edirəm özümü. Dərin depressiyası var, inşallah psixoloji dəstəyinə o depressiyadan, bu stresdən çıxardacaq. Çünki o digər övladları üçün də lazımdır, o nəvəsi üçün Vüsalının, anaya deyirəm, Vüsalının balasının saçı uzanacaq. Üzünə tük gələcək, boyu böyüyəcək, hər davranışında Vüsalı görəcəksən, deyir, görürəm. Hətta danışığı belə deyir, eyni Vüsal kimidir. Deyirəm, bax, Vüsal ikinci dəfə onun bədənində can alacaq.
nəvənə sarıl, nəvənin yanında ol, nəvəndən Vüsalın qoxusunu al. Allah bütün şəhidlərimizə rəhmət eləsin, gəni-gəni rəhmət eləsin. Biz nə etsək azdır. İnşallah könül ananın nə yaşı var? Ana 75-ci il təvəllüddür, 47-46 yaşı var. Amma sanki qarşımda bir 60 yaşında, 70 yaşında bir ana var idi. O qədər dərdi yükü var idi, gözündə ağırlığı var idi. Artıq bədən belə yaşlanıb bu yükdən, bu çarəsiz ağrıdan, acıdan. Allah hamımızın köməyi olsun. Allah bizim borcumuzdur bunu eləmək. Biz əgər Azərbaycanlıyıqsa, hamımız gücümüz çatandan onların yarasına məlhəm olmağa çalışmalıyıq.